Real TV'nin çəkiliş qrupu Ağdamdan xəbər verir. Bakı və Ankarada akreditə olunan diplomatik korpusun nümayəndələrinin Ağdam səfəri davam edir. Səfər çərçivəsində diplomatlar Pənahəli xanın sarayında Ağdam Cümə Məscidində oldular və ermənilərin 30 illik işğal dövründə burada törətdiyi vəhşiliklərin canlı şahidi oldular. Qeyd etməliyik ki, bununla paralel olaraq Ağdamda aparılan yenidən qurma və tikinti işlərinin şahidi olan diplomatlar bununla bağlı öz təəssüratlarını bölüşdülər. Eyni zamanda onlara ermənilərin işğalçılıq siyasəti, Ağdamın tarixi və mədəniyyəti barədə ətraflı məlumatlar verildi. Real TV-nin növbəti buraxışlarında diplomatların Ağdam səfəri barədə daha ətraflı məlumatları diqqətinizə çatdıracağıq.